Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Hökməli qəsəbəsində həyata keçirdikləri növbəti tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 5 nəfər saxlanılıb. Əməliyyat zamanı həmin qəsəbədə yaşayan İlqar Niyazov, Faiq Qeybullayev, Azər Məmmədov, Niyazi Kazımov və Sevindik Kərimov tutulublar. Onların üzərində şəxsi axtarış aparılan zaman narkotik vasitə heroin və psixotrop maddə metamfetamin aşkar edilib. Saxlanılan şəxslər Hökməli və ətraf qəsəbələrdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını bildiriblər. Qobu polis tərəfindən saxlandım. Sistemində olan kokos şərəzi, bir də ki, marihuana çıxdı. Yaxınlaşdılarına sistemdən kokos və pasi aşkar olundu. Polis bölməsində üstümə baxdılar, həmin narkotik vasitə üstümdə aşkar olundu. Tutulan zamanı öz istifadə eləməyim üçün üstümdə kokos aşkar olundu. Faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinə göndərilib. Əməliyyat istintak tədbirləri davam etdirilir.